Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. İnsanlar yaxın silahdaşlarının ölümünü görüb psixoloji sarsıntılar keçiriblər. Cəmiyyətdə biganəlik hiss edəndə, problemlə üzləşəndə özlərini təklənmiş sayıb özünə qəsdə əl atırlar. Hökumət bu duruma təcili müdaxilə etməlidir. Bu sözləri ehtiyatda olan polkovnik hərbi ekspert Üzeyir Cəfərov Bakı Post AZA açıqlamasında bildirib. Ekspert hesab edir ki, qazilər arasında özünə qəsd hallarının qarşısının alınması üçün dövlət qurumlarının hərəkətə keçməsi zəruridir. Bu insanlar müharibə keçib vəziyyətə alıb. Onların cəmiyyətə adaptasiyası üçün addımlar atılmalıdır. Biz sadəcə faktları sadalaya-sadalaya gedirik. Sabirabad, sonra Xaçmaz, ondan sonra başqara. Tarixdə bu cür xeyli hadisələr olub. Vietnam, İraq, Əfqanistan, əsiri dönəmində, Çeçenistan müharibələrindən sonra bu müharibədə iştirak edənlər cəmiyyətə uzun müddət adaptasiya oluna bilməyiblər. Özünə qəsd halları baş verib. Ona görə də hökumət təcili tədbirlər görməlidir. Məsələ 36 nəfərlə yox, 136 nəfərlə də yekunlaşan deyil. Bunu heç bir şəkildə sabaha saxlamaq olmaz. Bütün qüvvələr səfərbər olmalıdır. Müharibədən 2 ilə yaxın vaxt keçib. 36 nəfər igid düşmən gülləsindən yox məmurların diqqətsizlik və qayğısızlığından həyatını itirib. Bunun davamı gələcək. Getdikcə say artır. Son hadisə hər kəs üçün həyəcan təbili olmalıdır. Cəfərov icra orqanlarının məsələ ilə bağlı açıqlamalarına da münasibət bildirib. Onlar öz açıqlamaları ilə bilgisizlik və səriştəsizliklərini göstərirlər. İnsanları çaşdırmasınlar. Vəziyyətin gərginliyini başa düşmək istəmirlər. Bu proses davam etsə, ağır vəziyyətlə üz-üzə qalacaq. Reklam xarakterli tədbirlərdən çəkinmək lazımdır. Bəziləri hələ də vəziyyətin ciddiliyini anlamır.